İyunun 1-də Bakı Ağır Cinayətlər Məhkəməsində Almaniyadan deportasiya olunaraq həbs olunan Pünhan Kərimlinin işi ilə bağlı məhkəmə iclası keçirilib. Hakim Samir Əliyevin sədrliyi ilə keçirilən iclasda Pünhan Kərimlinin atası Vahid Kərimov, vəkil Cavad Cavadov və Almaniyanın Azərbaycandakı səfirliyinin nümayəndəsi iştirak edib. Məhkəmə iclası açıq olsa da iclasa jurnalistlər, ictimai fəallar buraxılmayıb. Məhkəmədən sonra Vahid Kərimov jurnalistlərə açıqlama verib. Məhkəmə prosesi bugünkü günə elan olunmuşdu. 11:30-da bugün mən gəldim. Evladım mənim yanımda olduğuna görə mən tələb elədim ki, vəsadət qaldırdım ki, bir ata yox, şahid qismində mən günahına müdafiə eləmək istəyirəm, ifadə vermək və vəsadətim qəbul olundu. Əfsuslar olsun ki, gələn nümayəndələr, yəni Pünhanın, əgər açıq məhkəmədirsə, nə üçün, yəni hər bir vətəndaş, əgər açıq məhkəmədə hər bir vətəndaş, yoldan keçən vətəndaş da, yəni o məhkəmədə iştirak edə bilər. Əfsuslar olsun ki, Samir Əliyevin göstərişi ilə bir dənə işkəncələrə qarşı araşdırmalar mərkəzinin direktoru Fikrət Cəfərli iştirak etdi, bir də vəkil qismində Cavad Cavadov vəkili. Məni isə səfirliyin eyni zamanda Almaniya səfirliyin nümayəndələri işləyir. Eyni zamanda, bəli, düzdünlə orada bəyanat vermişdi, o bəyanatla da əlaqədar Almaniya səfirliyindən iki nəfər gəlmişdi, bir tərcüməçi, bir də səfirliyin köməkçisi. Və mən də şahid qismində vəsadət qaldırılandan sonra məni yəni zaldan çıxartdılar. İndi məhkəmə ayın 8-i 14:00-a qalıldı inşallah. Ayın 8-i 14:00-da mən şahid qismində mənim ifadə verəcəm. Oğlunuzu görə bildiniz mi Vahid müəllim? Vəziyyət necədir? Görə bilmədim ona görə. Birinci o kletkadadır, əli qandallı və onunla mənim aramda. Mən vətəndaşlar oturan zalda əyləşmişəm. Haradasa bir 20-23 metrə Günhanla, vəkilinə, hakimlə mənim ara məsafəm var. Görüşə bilirsinizmi? Görüş verirlər mi? Görüş vermədilər sadəcə olaraq. Yox, bir... məhkəmədə demirəm. Ümumiyyətlə görüş verirlər. Ümumiyyətlə bəli, bəli. Hər 10 gündən bir mən Günhanla gedib görüşürəm Şüvəlan təcridxanasında. Əfsuslar olsun ki, mən hakimə indi də etirazımı bildirdim ki, mikrofonları qoşun. Mən yəni 68 yaşım var, 70-i axlayıram. Mən də ola bilsin qulağım zəifdir, xahiş edirəm. Mən indi də bilmədim. Prokurorun adı familiyası kimi idi, sol tərəfi, sağ tərəfi kimi idi, yəni bircə onların adı. O Samir Əliyevin də adın familiyası mənə elə əvvəlcədən Elnur Məmmədov istintak tənənən sonra demişdi ki, Samir Əliyev olacaq hakimi. Yəni vətəndaşa lazım olanda mikrofon işləmir, özlərinə lazım olanda. Mikrofonu işləyir, mən deyirəm kameranı açın, vergilər də departamentində. Bəlkə mənim oğlum da oradan da orada narkotika alveri ilə məşğul olur. Mənə açıqca görsədim, mən bilim ki, doğrudan da mənim uşağım günahkardır. Əfsuslar olsun ki, nə deyirəm, ona da deyirlər, kamera işləmir, mikrofon işləmir. Yəni özlərinə mən, indi də mən necə mən inanım ki, burada ədalətli məhkəmə keçiriləcək. Ədalətli onda bilərdim ki, məhkəmə keçiriləcək. Yəni insanları, vətəndaşları açıq məhkəmədirsə hamı də iştirak edə bilər məhkəmədə və yəni kim lazımdırsa onları da onlardan da ifadə götürməyə, yəni onların hüququ var. Əfsuslar olsun ki, qapalıdan da qapalı keçirilir məhkəmə. Görə indi gələn ayın 8-i, yəni 14:00-da görə necə keçiriləcək. Bugünkü gün onun da ailəsi günahının həbs olunmasından qorxaraq və Almaniyada yəni boşanmasını ərizəsi verib. Bu haradasa mənə bir ay bundan qabaq satıb yəni. Ki mən qorxuram, gələ bilmərəm, mən heç vaxt Azərbaycana gəlməyəcəm. Gəlsəm Pünhan kimi məni də həbs edərlər. Pünhan Kərimlinin hüquqlarını müdafiə edən vəkil Cavad Cavadov isə Kanal 13-ə bunları danışıb. Cavad müəllim, bugün Pünhan Kərimlinin məhkəmə prosesindən bağlı vəziyyət nə yerdə qaldı? Siz gördüyünüz kimi məhkəmə başlayanda əvvəlki kimi deməli məhkəmənin açıq olmasına baxmayaraq və pandemiya ilə bağlı məhdudiyyətlər aradan qalxmasına baxmayaraq yenə də məhkəmə iclasına jurnalistlər buraxılmadı və bizim təqidlərimizdən sonra gələnlərdən bir neçə nəfər o cümlədən deməli monitorinq üçün məhkəməyə gəlmiş Almaniya səfirliyinin nümayəndələri
məhkəməyə buraxılmışdı. Pünhan Kərimli ətraflı ifadə vermişdi. O bir daha özünü təqsirli bilmədi və necə həbs edilmişdi Azərbaycana qaytarılandan sonra, deport olunandan sonra bu həbsinin təfərrüatını və həbsinin səbəblərini onun ictimai siyasi fəaliyyəti ilə bağlı olmasını əsaslandırdı. Ona verilən ittihamların qanunsuz olmasını məhkəmədə bildirdi. Deməli, növbəti məhkəmə iclasında şahidlər dindiriləcəkdir və ona görə məhkəmə bir həftə təxirə salındı. Ümumiyyətlə, prosesin gedişini necə dəyərləndirirsiniz bir hüquqlarını müdafiə edən şəxs olaraq? Kifayət qədər bu sahədə təcrübəm olduğu kimi mən düşünmürəm ki, məhkəmə nəsə bir ekstra bir qərar qəbul edəcək. Düşünürəm ki, ittiham haqqını köçürdəcəklər hökmə və ona həmin sanksiya həddində müəyyən cəza verəcəklər. Yəni, bu məhkəmədən bir gözləntimiz yoxdur. Məhkəmənin gedişini obyektiv hesab etmirsiniz, o baxımdan artıq deyirsiniz, gözləntimiz yoxdur. Artıq məhkəmə iclasında jurnalistlərin iştirakının məhdudlaşdırılması, belə deyək, ondan göstərir ki, məhkəmədən biz obyektivlik elə bundan başlayaraq gözləmirik. Adı açıq olmasına baxmayaraq məhkəmə iclasını, məhkəməyə jurnalistlər buraxılmamışdı. Yəni, bunun özü məhkəmənin artıq obyektiv qərəzsizliyinə müəyyən şübhələr yaradır. Almanya səfirinin nümayəndəsinin məhkəmədə iclasda iştirak etməsinin bir prosesə obyektivliyə təsiri olmayacaqmı? Yəni, formal olaraq Azərbaycan məhkəmələri müstəqildir. Amma Almanya səfirliyinin əməkdaşların burada iştirakı o deməkdir ki, deməli, son dövrlər Almaniyadan deport olunan şəxslərin burada ardıcıl olaraq həbs olunması onlarda da müəyyən narahatlıqlar yaradır və ona görə də onlar bu işləri monitoring altına almışdılar. Düşünürəm ki, bu düzgün qərardır onlar tərəfindən. Ümumiyyətlə, Pünhan Kərimliyə nə qədər cəza verilməsi ehtimalı var nəzərinizcə? Bu maddə ilə təsdiq olunarsa 5 ildən 12 ilə qədər cəza gözlənilir.